Daxildən baxıb deyə bilərəm necə insanam. Gizlənən insan. Yumor arxasına keçən, ciddiliyi arxasına keçən, həqiqət arxasında gizlənən, yalan arxasında gizlənən, yəni kənardan özünün necə olduğunu görmək istəmir. Bol xatirələrim var uşaqlıqla bağlı. Elə xatirələr var ki, yada salmaq istəmirsən. Yəni, elə xatirələr var ki, onlarla yaşamaq istəyirsən. Ancaq onu da bilirsən ki, xatirələrin açarı sənin öz əlində deyil. Xatirələri idarə eləyə bilmir insan. Yəni, o pis xatirələr də yada düşürür, yaxşı xatirələr də. Məsələn, mənim uşaqlıq xatirələrimdən ən belə yadda qalan və məni indiyə qədər yada düşəndə belə üşüdən, necə deyim, həyəcanlandıran xatirə var ki, bizim evlə üzbəüz lambard var idi. Ora deməli açılırdı saat səhər 8-də. Və bizim evin girəcəyinə qış aylarında o lambarda öz geyimlərini, ayaqqabılarını, ziynət əşyalarını gətirib verən və onun deməli kirə müqabilində pul götürən insanlar yığılardı. Yüzlərlə insanlar. Və bizim də ailə yaxşı təminatlı ailə idi. Bax, onların arasından keçəndə qoca qarıların, qoca kişilərin, gəlinlərin, bax, indiyə qədər mənim yadıma gəlir o xəcalət duyğusu uşaqlıqda. Mən musiqi məktəbində oxumuşum. O zaman Bülbül adına deyildi. Azərbaycan Dövlət Konservatoriyasının nəzdində 10 illik musiqi məktəbi. Həm məsələn deməzdim ki, məktəb illərini mən xoşbəxt illər kimi xatırlayıram, yox, qətiyyən yox. Ancaq musiqi fənlərini, xüsusilə də öz ixtisasımı mən piyanoçu kimi oxumuşam. Çox belə böyük, necə deyim, həsrətlə xatırlayıram indiyə qədər. Sonrakı konservatoriya illərimi, Moskva konservatoriyasında təhsil aldığım illəri böyük həsrətlə xatırlayıram. Anam Dərbənddə deməli çox tanınmış bəy nəsli Mirzə bəyoğlardandır. Atamla anam Abdullah Şaiqin evində tanış olublar. Anamın 14 yaşı var imiş. Yazıq qızı Səməd Turğun göz açmağa qoymuyor. Səməd Turğun da kasıb insanıdır. Puşkinin Yevgeniya poemasını tərcümə eləyənə qədər. Və sonra Stalinin əlindən Lenin ordenini alana qədər çox kasıb adam olub. Və anamı deməli dayılarım vermək istəmirlərmiş Səməd oğluna.
Ve burada merhum Hüseyin Cavid çok görüyorum. Hüseyin Cavid Abdullah Şaik'le dost olup, Abdullah Şaik'le de, Abdullah Şaik'in hayat yoldaşı benim halamdır, şahsında halam. O təkid edib ki, bunun gələcəyi var. Atam çox müdrik və çox demokratik valide idi. Anam biraz daha tələbkar idi uşaqlarına qarşı. Amma atam yox. Atam belə də necə olar olar. Ancaq görür, ən müdrik tərbiyə yolunu da elə o seçmiş. Səməd Furqan. Yəni, heç vaxt bizə demirdi ki, bunu oxu, bunu oxu. Caz musiqisini sevmirdi. Ancaq bizdə evdə, nə bilim, Tövfiq Mirzəyev, Vaqif Mustafazadə, başqa o zaman ki bizim məktəb vaxtı, konservatoriya vaxtı, əsasən də məktəb vaxtı, yığılırdıq. Təsəvvürə gətirin ki, evdə turbada çalırdılar, baraban çalırdılar. Bir dəfə demirdi ki, başım gitti, bu nədir? Amma bilirdim ki, bəyənmir. Kifayət qədər belə formula qoyuluyək, yaşamışam və çox insanlar görmüşəm. Moskvada, Bakıda və son 10 ildə, 15 ildə xarici ölkələrdə, Avropa ölkələrində mən daxilən Səmətovun qədər demokratik insan görmüşəm. Və yəqin ki, artıq keçdi, görməyəcəyəm də. Molla Pənah Vaqif mənim ata-nənəmin, ata-nənəm onun nəslindəndir, Pənahlılardan. Yəni, ondan başlayır. Sonra mən sizə bir məsələri də açım. Məsələn, atamın qardaşı ilə, Metxan Vəkilovla, əmisi oğlanları ilə məktublaşmaları var. Hamısı şeirləndir. Onlar da şiirlə yazıblar, Səməd Vurğun da cavabı şiirlə verir. Yəni bizim nəsildə iki sahəyə çox böyük fikir veriblər bunlar. Hətta üç sahə. Bir poeziya, ədəbiyyat, bir hərbiçilik, bir də diplomatiya. Məsələn, bizim nəslin bu Vəkilov adını daşıdığımız İnsan Kosay Mirzalı, bu vəkil sözü hardan gəlir? 14-cü yüzillikdə birinci İraklinin İranda vəkil olub. Yəni, bax, ondan bizim nəslin bu. Və təəccüblənirlər, bəzən deyirlər ki, bu nədir, atası da deputat olub, qardaşı da deputat olub, Vaqif də indi deputatdır. Mən məsələn buna təəccüblənmirəm qətiyyən, mənim əmim də deputat olub, Fəxri əmim Vəkilov da deputat olub, Milli Demokratik Respublikasında 18-ci ildə 3 əmi babam deputat olub, Müsavat Partiyasının Mərkəzi Komitəsinin 21 üzvündən 3-ü mənim əmi babam olub, Vəkilovlar olub. Və ondan da qabaq dedim, hələ gedir 14-cü yüzilliyə çıxır. Allah vergisi, nəsə ehtiyac duydum, hətta son dərəcədə sevdiyim musiqini. Hansısa mənada, yəni fərdi ifaçılığımı piyanocu kimi ona qurban verdim. Baxmayaraq ki, ədəbiyyata gələndən sonra konservatoriyada 8 il fortepiano müəllimi oldum, dərs dedim. Ancaq sonra gördüm ki, yox. Mən gənclik illərimdə təxminən 60 yaşıma qədər elə gün olmurdu ki, yazı yazmayım. Bu məndə dəhşətli bir tələbat idi. O da gəlirdi piyanoçuluqdan. Çünki bilirsinizmi, bu böyük bir piyanoçu, bəstəkar olub, Liszt, Ferenc Liszt, onun bir dəqiq, çox dəqiq, konkret sözü var. Deyir ki, mən bir gün çalmayanda, məşğul olmayanda özüm, sabahsı gün
tələbələrim kimi çalıram. İki gün çalmayanda, üçüncü gün tələbələrim mənə dərs deyə bilər. Yəni, tamamilə dəqiq. Görünür bu peşiyə, bu zəhmət münasibəti, peşəni işlətmək münasibəti məndə piyanoçuluqdan keçdi ədəbiyyata. Hər gün, hər gün mən 5 saat, 4 saat yazı yazmalıydım. Yəni, keyfiyyətini deyə bilmərəm. Kəmiyyətcə mən mənsub olduğum nəsildən yəqin ki, məndən çox heç kim yazmayıb. Çox təəssüf edirəm ki, Səməd Turğun mənim yazılarımı görmədi. O vəfat edəndə 17 yaşım var idi. Yusifin ilk bir neçə hekayəsini gördü, oxudu. Yəqin ki, onun məsləhətləri mənə